Türkmençay müqaviləsi 1828-ci il fevralın 10-da 1-ci Nikolay ilə Fətəli Şah Qacar arasında bağlanan Türkmençay müqaviləsinə əsasən Azərbaycan ərazisi Aras çayı sərhəd olmaqla şimal və cənub hissələrinə bölündü. Ermənlərin şimali Azərbaycanın köçürülməsi 1828-ci ildə imzalanmış Türkmençay müqaviləsindən sonra demoqrafik vəziyyəti dəyişdirmək məqsədilə şimali Azərbaycana Osmanlı dövləti və indiki İran ərazisindən kütləvi şəkildə ermənlər köçürülməyə başlandı. Eyni zamanda rus işğalını qəbul etməyən yerli türklərin müəyyən hissəsi Osmanlı dövlətinə indiki İran ərazisinə, şimali Azərbaycanın mərkəzi hissəsinə köçdülər. Dərbəndin itirilməsi 1840-cı il islahatından sonra şimala Azərbaycanın 7000 kvadrat kilometrlik ərazisi Dağistan vilayətinə birləşdirildi. İlavanın itirilməsi, Vermansanın yaranması. Tiflisdə qərarlaşan Azərbaycan hökuməti yeni yaranmış Ermənistan Respublikasına 9000 kvadrat kilometrlik ərazisini güzəştə getməyə məcbur edildi. Ermeniden özür dileyen özürlüler, bunun için ne diyorsunuz? Borçalı, ve Zengezur'un itirilmesi. Azerbaycan Demokratik Respublikası, Sovyet Rusyası tarafından işgal edildikten sonra, Borçalı, Garayazı, Bezengezur gibi bölgelerimiz Ermenistan ve Gürcistan'a birleştirildi. Ermeniden özür dileyen özürlüler. Bunun için ne diyorsunuz? Rusya terkibindeki tarihi Azerbaycan torpaqları. Torpaqlarımızın 6 faizi Derbent Xanlığının ərazisi Rusya Federasiyasının terkibindedir. Hal-hazır ki dövrdə də həmin ərazilərdə Azerbaycanlılar yaşamaqdadır. Ermeniden özür diləyən özürlüler bunun için nə diyorsunuz Gürcüstan tərkibindəki tarixi Azərbaycan torpaqları müxtəlif dövrlər ərzində rus imperializminin səyləri ilə tarixi torpaqlarımızın bir hissəsi Gürcistan'a birləşdirilmişdir. Hazırki dövrdə də Azərbaycanlarla məskunlaşmış bu ərazilərin təxmini ölçüsü 8700 kvadrat kilometrdir. Xəritədə gördüyünüz bütün yaşayış məntəqələrinin adları görgüçülərin apardığı etnik siyasət nəticəsində sonradan dəyişdirilib. Azərbaycan türklərinin Ermənistan'dan köçürülməsi. Sovet hakimiyyəti dövründə təkcə Ermənistan ərazisindən təxminən 400 minə dəq Azərbaycan türkü öz yurdlarından Azərbaycan Sovet Sosialist Respublikası ərazisinə zorla köçürülmüşdür. Ermənidən özür diləyən özürlüler. Bunun için nə diyorsunuz? Qarabağ və ətraf rayonların işğalı. 1988-1992-ci illərdə Ermənistanın hərbi müdaxiləsi və anti-Türk siyasətinin nəticəsində Azərbaycanda 20 min insan öldürülmüş. 100 min soydaşımız yaralanmış, 50 mini isə müxtəlif dərəcədə zədə almış. 4852 nəfər Azərbaycandır. O cümlədən 54 uşaq, 323 qadın, 410 goca itkin düşmüş. Onlardan 1368 nəfəri, o cümlədən 169 uşaq, 338 qadın, 286 goca əsirlikdən azad edilmiş. 783 nəfəri, o cümlədən 18 uşaq, 46 qadın, 69 qoca isə bu günədək Ermənistanda əsirlikdədir. Beynəlxalq Qızıl Xaç Komitəsinin məlumatına görə 439 nəfər əsirlikdə ölmüşdür. İlkin məlumatlara görə mənəvi psixoloji zərbə ilə bərabər Azərbaycan iqtisadiyatına 60 milyard Amerika Birləşmiş Ştatları dollarından çox həcmdə Ziyandaymışdır. Erməridən özür diləyən özürlüler. Qədim türk yurdu Ermənistan. Tarixən heç bir erməni olmadığı halda təxminən 30 min kvadrat kilometrlik ərazimiz tədricən ermənlər də məskunlaşdırılmış və burada yaşayan bütün azərbaycanlılar yurdlarından qovulmuşdur. ...haritada gördüğünüz mentege adları kimi, bu arazilerin tarihi, medeniyeti ve mensubiyeti de sonradan Rus imperializminin anti-Türk siyaseti neticesinde Ermenileştirilmiştir. Ermeniler hali hazırda Türk topraklarında huzur içinde yaşayıp, hatta yüz binlerin özgürce ...hepimiz Ermeniyiz diye. Türk topraklarında nara atarken Ermeniler kadim Türk yurdu Ermenistan'da tek bir Türk'ün yaşamasına tahammül edemedikleri gibi Türkiye ait tek bir anıt mezar dahi bırakmamıştır. Asırlardır kadim Türk yurdu olan bugünkü Ermenistan'da tek bir Türk kalmamıştır. Ermeniden özür dileyen özürlüler. Bunun için ne diyorsunuz? 1992'den beri Karabağ işgalde. Ermeniden özür dileyen özürlüler. Bunun için ne diyorsunuz? Hocalı katliamının daha kanı kurumadı. Hocalı da Türk anasının doğmamış bebelerini bıçakla anasının karnından çıkaran Ermeniden mi özür diliyorsunuz? Ermeniden özür dileyen özürlüler bunun için ne diyorsunuz Ermeniden özür dileyen Ermeniler pardon sahi siz Türk müsünüz bunun için ne diyorsunuz siz Ermeni misiniz Türk müsünüz bunun için ne diyorsunuz?